Bakıda keçirilən Dünya Şəhərsalma Forumu qlobal problemlərin və çıxış yollarının əsas müzakirə mərkəzinə çevrilib. Liderlər sammitində çıxış edən Mavriki prezidenti Daranber Qoxul dünyadakı mənzil böhranını presidentsiz humanitar problem adlandırıb. Dünyada 3 milyard insanın uyğun olmayan mənzil şəraitində 1 milyarda yaxın insanın isə gecəqondularda yaşaması faktı qlobal yoxsulluğun ən bariz göstəricisidir. İlk baxışda şəhərsalma və infrastruktur mövzusu kimi görünən bu çağırış əslində Azərbaycanın illərdə apardığı beynəlxalq humanitar missiya ilə dolayı, lakin çox mühüm nöqtələrdə kəsişir. Gecəqondularda və dözümsüz şəraitdə yaşayan həmin 1 milyard insan qlobal iqlim dəyişiklikləri, sel və zəlzələ kimi təbii fəlakətlər qarşısında ən müdafiəsiz təbəqədir. Azərbaycan isə xüsusilə qoşulmama hərəkatına sədrlik dövründən bu günə qədər Beynəlxalq İnkişafa Yardım Agentliyi vasitəsilə məhz bu cür böhranlarla üzləşən az təminatlı ölkələrə mütəmadi olaraq humanitar yardımlar çatdırır. Eyni şəkildə Azərbaycan COVID-19 pandemiyasına qarşı cavab tədbirləri istiqamətində 80-dən çox ölkəyə qoruyucu avadanlıqlar, tibbi cihazlar və vaksinlər iade edib və maliyyələşdirib. Bakının fəlakət zonalarına göndərdiyi maddi dəstək, çadırlar və tibbi ləvazimatlar həmin dövlətlərin daxili büdcə yükünü əhəmiyyətli dərəcədə azaldır. Rəsmi Bakının humanitar diplomatiyası təkcə uzaq qitələri deyil, bilavasitə münaqişə və böhran şəraitində olan region ölkələrini də əhatə edir. Bunun ən bariz nümunəsi kimi Azərbaycanın Ukraynaya göstərdiyi və artıq 45 milyon ABŞ dollarını keçən iri miqyaslı humanitar yardımları qeyd etmək olar. Bu dəstək çərçivəsində dağıdılan infrastrukturun bərpası üçün generator və transformatorlar kimi mühüm enerji avadanlıqları göndərilib, müharibədən zərər çəkən Ukraynalı uşaqların Bakıda sosial-psixoloji reabilitasiyası təşkil edilib. Eyni zamanda rəsmi Bakı regional sabitliyə və mehriban qonşuluq prinsiplərinə sadiqliyini nümayiş etdirərək son dövrlərdə humanitar böhran və ehtiyaclarla üzləşən İrana yüzlərlə ton ərzaq, dərman və tibbi ləvazimatlardan ibarət humanitar yardım karvanları yola salıb. Həmçinin fəlakət zonalarından təxliyələr üçün təhlükəsiz humanitar dəhliz rolunu oynayıb. Bu geniş humanitar dəstək zənciri inkişaf etməkdə olan və böhranlardan zərər çəkən ölkələrə öz daxili resurslarını fəsadları aradan qaldırmağa deyil, sosial mənzil tikintisinə, infrastrukturun bərpasına və milli inkişaf strategiyalarına yönəltməyə imkan yaradır. Beləliklə, Bakı sammitində səslənən mənzil böhranı çağırışı ilə Azərbaycanın qlobal donorluq fəaliyyəti eyni ali məqsəddə birləşir. Sosial ədalətin təmin edilməsi və heç bir insanın diqqətdən kənarda qalmaması.